Salam, hörmətli izləyicilər. Günləri sizinlə demək. Elektrolitik dissosiasiya, ion mübadiləsi, reaksiyalar, duzlan hidrolizi, elektroliz bölməsindən məsələlər əlinə baxacaq. Yəni buradan 250-də qalmışdıq. 250-dən sonrakı dərslər, yəni ki 251-dən başlayacaq məsələ həllinə. 251-ci sualda deyir, dəmir 3 xloridin hidrolizin qarşısını almaq üçün məhlulda hansı maddəni əlavə etmək lazımdır? Ki, bunu öncə yazaq, ferium demək, xlor 3 üzərinə su gəldi. İşte, yəni, su da məhlul hidrolizi zamanı. Burada əsası duz və xlorid turşusu alınır, göründüyü kimi. Bu reaksiya dönərdir, yəni ki, hidroliz dönərdir. Bura H xlor əlavə etdiyimiz zaman, hidrogen xlorid əlavə etdiyimiz zaman, yəni ki, sola doğru yönələcəkdir, istiqamətlənəcəkdir reaksiyanın Le Chatelier prinsipinə əsasən. Bu hissədə H xlor əlavə etmək lazımdır. Bu da ki, 251-ci sualda Y variantına uyğun gəlir. 252-ci sual oxşar tiplidir və 253-cü sual da bununla oxşar tiplidir. Yəni ki, bu məsələləri artıq bu prinsipə əsasən, yəni ki, həll edə bilərsiniz. Yəni burada natrium asetat verir, fərq etməz. Buna görə də mən 254-cü suala baxacağam. 254-cü sualda demək bizdən belə bir şərt verir. Ammonium demək sulfat NH42SO4 yazarıq bura. Bunu da ki, 3 reaksiya üzrə verdiyinə görə, bunu oxlar üzrə qeyd edərik. Gördüyümüz kimi, birinci reaksiyada baryum hidroksid vermişdir. Baryum OH2. Bunu qeyd etdik. Sonraki ikinci reaksiyada isə mis 2 hidroksid vermişdir. Və həmçinin də ki, kalium hidroksid üçüncü reaksiyada bizə verdiyini görürük. Birinci reaksiya üzrə, yəni ki, aşağıda tənliyi üzrə də deyir ki, hansı reaksiyaların qısa ion tənliyi ammonium hidroksid plus OH mənfi NH3 plus H2O kimi olacaqdır. Bunun qısa tənliyini verir bizə. Yəni ki, bu tənliyə şərti ödəyənləri müəyyən edərik. Birinci, ikinci və üçüncü reaksiyalarda. Bu demək, birinci olaraq barium hidroksidin burada demək, ammonium sulfatla əmələ gətirdiyi ionlarda barium SO4 ionları da ki olacaqdır. Yəni burada yalnız və yalnız NH3 ionu göstərilib, amma burada barium sulfat və suyu da göstərməli idi. Yəni ki, ən azı barium sulfatı da göstərməli idi ki, çünki burada barium sulfat çöküntü halındadır. Amma gördüyümüz kimi burada barium sulfat ionu göstərməyib. Mis 2 hidroksiddə, yəni ki, 2 də gedəcəkdir. Mis 2 hidroksiddə də gördüyümüz kimi çöküntüdür, ona görə bu olmaz. OH ionu da ki, kalium OH ionu burada, yəni ki, 3-ü doğru olacaqdır. Bunu da qeyd edim ki, ilk öncə mən bu videonu çəkəndə səsimi zaps eləmək yadımdan çıxıb, yəni ki, proqram üzrə səsi qoşmamışam. Ona görə sonradan səsimi əlavə edirəm. 256-da bizdən tələb olunur XH4XO2, XH4 müsbət və XO2 ionlar əmələ gəlir. YH4, YO3 duzu parçalandıqda YH4 və YO3 mənfi ionlar əmələ gələcəkdir. Burada YO3 dissosiasiya etdikdə YH4 müsbət plus YO3 mənfi ionlar əmələ gəlir. Buradan demək, X-in ionlarının oksidləşmə dərəcələrini tapdıqda, X-in burada birinci gördüyümüz kimi üzərində qeyd edə X-Y-i, X-in üzərində müsbət yazılıb, yəni ki, bu hissədə görürsünüz. 4 hidrogen də müsbət oksidləşmə dərəcəsi göstərir, ümumiyyətlə. Yəni ki, o müsbət də ki, yəni ki, kənardan gələn bir hidrogenin olduğunu, yəni protonun olduğunu göstərir. 4-ü də müsbət 1-ə vurduğumuz zaman müsbət 4 edəcəkdir. 1 müsbəti də oradan çıxdığımız zaman, yəni ki, müsbəti çıxdığımız zaman müsbət 4-dən müsbət 3 qalır. Müsbət 3-ü də 0 etmək üçün X-in oksidləşmə dərəcəsi mənfi 3 olmalıdır birincidə. İkincidə də ki, burada oksigenin oksidləşmə dərəcəsi mənfi 2 olduğundan 2-ni 2-yə vururuq, mənfi 4. Bir mənfi də kənardan gəldiyinə görə bu hissədə artıq görürük ki, bu
mənfi 3 olacaqdır. Mənfi 3. X-in də oksidləşmə dərəcəsini buradan hesabladıqda bu burada müsbət 3-ə uyğun gələcəkdir. Yəni ki, 2-2-nin mənfi 4, X-dəki burada mənfi 3-ü 0 etmək üçün, mənfi 3-ü 0 etmək üçün X-in oksidləşmə dərəcəsi müsbət 3 olmalıdır ki, bu 0 olsun. Yəni ki, burada müsbət 3-ə X-də də uyğun gələcəkdir. Və həmçinin də ki, aşağıda YH4-ə də baxsaq, Y-də də müsbət mənfi 3 birincidədir. Yəni, YH4-də eyni olduğuna görə yuxarıdakı ilə mənfi 3 oksidləş müsbət yox, mənfi 3 oksidləşmə dərəcəsi. Sonra YO3-də də ki, müsbət 5 oksidləşmə dərəcəsi yoxsa 3-2-nin 6 edəcəkdir, mənfi 2-nin 6 edəcəkdir. Orta tərəfdəki kənarda mənfi çıxdıqdan sonra mənfi 5 qalacaqdır və bu müsbət 5 olmalıdır ki, reaksiya burada YO3 sıfırlasın, yəni ki, oksidləşmə dərəcəsi ümumilikdə. Burada da ki, 256-da bu uyğun gələcəkdir. Demək, mənfi 3, müsbət 3, mənfi 3, müsbət 5, D variantına uyğun gəlir. 257-ci sual oxşar tiplidir. Ona görə də 258-ci suala keçid edirik. Burada 258-ci sualda bizdən nə tələb edirdir? Demək, 257 qeyd etdi ki, oxşar tiplidir. 258-ə birbaşa keçirik. Hansı duzun hidrolizinin qısa ion tənliyi aşağıdakı kimidir? PO4 3 mənfi plus HOH, HPO4 2 mənfi plus OH mənfi ionların qeyd edək bura. Bu zaman, yəni burada əsas məsələ HPO4 2 mənfi və OH ionları. Burada əsas məsələ demək, diqqət ediləsi məsələ sol tərəfdəki ionların, yəni mühitin qələvi mühit olduğu göstərilir. Yəni qüvvətli əsas zəif turşudan əmələ gələn bir birləşmə olmalıdır. Bu da ki A variantında olduğunu görürük. Yəni kalium 3 PO4-ün olacağını bilirik bu hissədə. Nəyə görə A variantı? Çünki gördüyümüz kimi reaksiyada PO4 ionları var yalnız və yalnız. HPO4 olsaydı biz o zaman Y variantını seçə bilərdik. Ona görə A variantında seçməyimizin məqsədi, yəni ki, kalium 3 PO4 ionlarının demək burada olmasıdır. Amma ki, Y variantının olmamasının səbəbi isə HPO4 ionlarının olmasıdır ki, o da ilk öncədə gördüyümüz kimi burada HPO4 yox, PO4 ionları göstərilmişdir. Ona görə A variantına uyğun gələcək. 259-cu sualda deyir ki, hansı sırada anionlar reduksiya edicilik qabiliyyətinin azalmasına görə düzülmüşdür. Burada da demək, D variantında artıq görürsünüz ki, yod, brom, xlor, OH ionlarının, yəni ki, burada reduksiya edicilik qabiliyyətinin azalması sırası üzrə düzülmüşdür. Yəni ki, burada ilk öncə reduksiya edən ion yod olacaqdır və ondan sonra da sağa getdikcə bu azalacaqdır. Bu artıq bunun bu ionların aktivlik sırasının cədvəli var. Oradan da yəni ki, əzbərləyib yadda saxlaya bilərsiniz. Yəni ki, bu hissəni. 260-cı sualda deyir ki, demək, hansı sırada ionlar oksidləşdiricilik qabiliyyətinin artması ilə düzülmüşdür? Bu isə 260-cı suala baxırıq. Hansı sırada ionlar oksidləşdiricilik qabiliyyətinin artması ilə düzülmüşdür? Bu zaman burada artması sırası ilə deyir 260-cı sualda. Y variantına uyğun gəlir burada. Natrium, alüminium, dəmir, mis. Yəni ki, burada artıq əzbərləmə qaydası üzrə gedəcəksiniz. 261-ci sualda da sink klorid və ammonium klorid üzərinə hansı maddələr məhlə əlavə etmək olar? Bunlar bir-birindən fərqləndirmək olar. Burada 1-4 uyğun gəlir. Yəni ki, natrium OH və kalium sulfat. Natrium OH ammonium ionunda ammoniak iyinin əmələ gəlməsini artıq OH ionları bunu müəyyən edəcəkdir. Və kalium 2S-in də ki, sink sulfatın, sink xloridin, sink sulfat qara rəngli çöküntü C variantına uyğun gəlir 261-də.
262-ci sual. 262-ci sual hansı sxemdə alınan normal duzun suda məhlənə elektrolizindən elektrodlarda hidrogen və oksigen ayrılmır? Bu demək zəif əsas daha doğrusu pasiv metal və oksigensiz turşu olmalıdır. Bu da ki A variantına uyğun gəlir birbaşa. Çünki mis 2 hidroksidin üzərinə xlorid turşusu gəldiyimiz zaman, mis 2 hidroksidin üzərinə xlorid turşusu gəldiyimiz zaman mis xlorid plus su alınacaqdır burada. Yəni ki, bu reaksiyanı yazaq. Mis 2 hidroksid üzərinə gəlinsə xlorid turşusu alınır. Mis 2 xlorid plus H2O. Artıq burada mis və xlor oksigensiz turşu misdəki pasiv metaldır. Yəni ki, burada katodda mis, anodda xlor ayrılar. Sudakı parçalanmağa məruz qalmayacaqdır. Yəni ki, nə hidrogen, nə də ki, oksigen ayrılacaqdır. Bu da ki, A variantına 262-də uyğun gəlir. 263-cü sual. Bir hansı reaksiyanın qısa ion tənlikləri X2 müsbət, SO4 2 mənfi. Burada birbaşa çöküntü verən ionlarla mən məsələni həll etməyə çalışacağım. Yəni ki, hansı ionlar birbaşa çöküntü verir SO4 ionu ilə. Yəni ki, bunu uyğun olaraq yaza 2 mənfi X SO4 şəklində qeyd etdik. Burada birbaşa görürük ki, barium ionu SO4 ionu ilə çöküntü verir. Yəni yazmaq lazım gəldikdə birinci olaraq bariumun üzərinə sulfat ionun gəldikdə barium SO4 ionunun çöküntü şəklində ayrıldığını müşahidə edirik. Yəni ki, artıq bunu bilirik. Barium müsbət 2 plus SO4 mənfi ionları. Bu zaman barium SO4 alınacaqdır. Və həmçinin 4-də də birbaşa baxdıqda plümbumun SO4-lə, yəni ki, quruğuşunun SO4 ionları ilə, sulfat ionları ilə çöküntü verdiyini artıq bilirik. Yəni ki, bu bariumla oxşar tiplidir. Sadəcə bariumun yerinə bir plümbum yazmaq lazımdır. Bu da ki, 1-4C variantına uyğun gəlir. 264-cü sual. 265-ə baxaq. 264 oxşar tiplidir. Yenə 265-ə baxırıq. Hansı reaksiyanın qısa ion tənlikləri demək Y2 müsbət SO4 2 mənfi YSO4 kimi ifadə oluna bilməz. Yəni burada oxşar olduğuna görə mən birbaşa 266-ya keçid edirəm. Yəni ki, digər suallarla oxşar olduğuna görə demək burada da 67-ci suala birbaşa baxaq. Yəni, çünki oxşar tiplidir. 267-də bizə deyir ki, 1 mol alüminium xlor 3 suda həll edildikdə cəmi A mol ion əmələ gəlirsə, alüminium xlor 3-ün dissosiasiya dərəcəsini hesablayın. Burada alüminium xlor 3-ün dissosiasiya etdikdə 4 mol ion əmələ gəldiyini bilirik. Yəni ki, alüminium plus 3 xlor mənfi şəklində, yəni ki, ionlara dissosiasiya etdikdə alüminium 3 müsbət. Burada demək dissosiasiya dərəcəsinə görə 4 mol yəni ki, burada A bərabərdir 4 şəklində. Burada A, yəni ki, 4-ə bərabər etməyəcəkdir, üzr istəyirəm. Burada A 4-ə bərabər yox. Yəni ki, çünki burada dissosiasiya edənlərin sayıdır A-dır. Ona görə dissosiasiya edənlərin sayı A mol olarsa ən ümumi, yəni ki, ümumi dissosiasiya edən ionların sayı 4 mol olmalı idi normalda. Dissosiasiya dərəcəsini tapmaq üçün alfa bərabərdir N dissosiasiya bölünsün N ümumi və yaxud da ki, bu N-i nü ilə də ifadə edə bilərik. Burada mol miqdarı ilə ifadə etdik. Mol miqdarını ifadə demək A vırılsın 100% bölünsün 4 mol. Bu da 25A edəcəkdir. Burada 267-ci sualda D variantına uyğun gələcəkdir. 268 oxşar tipli sualdır. Ona görə birbaşa 269-cu məsələyə keçirəm. Burada 269-da nə deyir? 269-da demək qeyd olunur ki, 0,5 mol natrium sulfatının üzərinə 0,5 mol
dəmir 3 sulfatın suda həll alınan məhlulda olan dəmir sulfat iyonlarının sayını müəyyən edin. Hər iki elektrolit üçün disosiasiya dərəcəsi 100-dür. Bunun üçün 0,5 mol natrium sulfat və 0,5 mol dəmir 3 sulfat iyonlarını qeyd edərik. Göründüyü kimi natrium sulfatın 1 molunun tərkibində 1 mol SO4 iyonu vardır. 0,5-ində də 0,5 mol SO4 edər. Və həmçinin də dəmir 3 sulfatın tərkibində də 3 dənə SO4 iyonu var. 0,5 molunda da 1,5 mol edəcəkdir. Ümumilikdə bu iyonların cəmi 2 mol edir. Yəni ki, 1,5-in üzərinə 0,5 mol SO4 iyonu gəldikdə 2 mol edir. 2 molu da ki, sayla ifadə etdikdə 12-dən %4, burası 10 üstü 23 kimi yaza bilərik burada. Bu da ki, 269-da vitamin D204 vs 10 üstü 24 A variantına uyğun gəlir 269-cu sualda. Yəni burada 269-u qeyd edək. 270-ci suala baxırıq. 1 mol sirkə turşusu suda həll edildikdə 3-dən %1 vs 10 üstü 22 hidrogen iyonu əmələ gəlirsə turşunun dissosiasiya dərəcəsini tapın. Bunun üçün də sirkə turşusunun dissosiasiyasını yazarıq. CH3COOH dissosiasiya etdiyi zaman CH3 COO mənfi plus H müsbət əmələ gətirər burada. CH3 CO gördüyümüz kimi bu parçalandıqda 2 mol iyon, 1 molu parçalandıqda ümumilikdə 2 mol iyon əmələ gətirir. Amma ki burada bizdən soruşduğu demək ümumi 2 moludakı sayla ifadə etdikdə 2 vurursan 6-dan 100, 2 vurursan 10 üstü 23 olacaqdır. Yəni alfa bərabərdir 2 vurulsun 6'dan yüzde 2 vurulsun 10 üstü 23. Burada vurarız 100'e 3 tam yüzde 1 vurulsun 10 üstü 23 daha doğrusu 22 bölünsün 6'dan yüzde 2 vurulsun 10 üstü 23 ixtisar getdi burada 10 6'dan yüzde 2 2 defa 2 2'nin 4 edir 2 tam 10'da 5 edəcəkdir. Burada demək üzr istəyirəm. Yəni burada hidrogen iyonlarının yox, həmçinin də ki burada tək hidrogen iyonlarını nəzərə alıb, amma ki biz burada 2 vurulsun 3'dən %1 yazmalıyıq. Çünki gördüyümüz kimi 1 mol hidrogen iyonu əmələ gəldiyi zaman 1 mol CH3CO iyonu əmələ gəlir. Nəticədə yəni ki buradakı iyonların sayı 2-yə vurulmalıdır. Çünki CH3CO iyonları nəzərə alınmayıb. Bu zaman 2 ilə 2 ixtisar gedər, bura 5 edəcəkdir 270-də. Bu da ki Y variantına uyğun gəlir 270-ci sualda. 270-ci sualda Y variantına uyğun gəlir. Çünki mən burada hidrogeni nəzərə almadım. Burada diqqət ediləsi məsələ burada 2-nin yəni əsas məsələsi bu CH3CO iyonlarına görə, yəni ki, diqqət edilməlidir. Əsas məsələ burada odur ki, yəni tək hidrogenə görə hesablama apara bilmərik. Bu da ki, yanlış olar. Biz indi 272-ci suala baxaq. 272-ci sualda bizə nə deyir? Deyir ki, natrium sulfat məhlulunun elektroliz zamanı 560 litr 270 daha doğrusu 1-də 271-də mis 2 nitratın suda məhlulun elektrolizindən anodda 5,6 litr oksigen ayrılmışsa məhlulda neçə mol nitrat turşusu alınır? Bunun elektrolizini yazar. Mis nitrat, mis 2 nitrat plus su, mis plus HNO3 plus O2 əmələ gələcəkdir. Əmsallaşdıraq bunu. Mis demək müsbət 2-dən sıfıra gəlmişdir 2 elektron fərqi. Azotda ki oksigen də ki mənfi 2-dən sıfıra gəlib gördüyümüz kimi 4 elektron fərqi əmsallaşdırmaya görə da bu oksidləşmə reduksiya reaksiya bölmələrində keçmişsiz ona görə mən çox da bu mövzu üzrə yəni ki bərabərləşdirmədir. Bərabərləşdirmə özünüz edə bilərsiniz. Əsas məsələ tamamlandı. Burada da ki demək qeyd olunur 5,6 litr oksigen ayrıldığı zaman 5,6 litr oksigen ayrıldığı zaman nə qədər nitrat turşusu əmələ gəlir? Nitrat turşusunun üzərinə x qoyarıq. Çünki bilmirik nə qədər əmələ gəlir. X mol nitrat turşusu. Amma ki görürəm 22,4 litr oksigen sərf olunduğu zaman 4 mol nitrat turşusu əmələ gəlmişdir.
Burada tənasüb qrup məsələni həll etmək istədikdə x bərabərdir 4 mol vurusun 5,6 bölünsün 22,4 edəcəkdir. Bu da ki bizə 1 mol nitrat turşusu verir ki bu da ki Y variantına 271'den uyğun gəlir. 272. suala baxaq. 272. sualda nə deyir? Natrium sulfat məhlinin elektroliz zamanı 560 litr oksigen alınır. Natrium sulfatı yazarıq. Natrium sulfat plus su, suda məhludur. Natrium hidroksit alınacaq məhlulda plus daha doğrusu natrium KSO4 və H2 plus O2 çünki oksigenli turşudur. Buna diqqət edək. Bu zaman suyun parçalanması baş verəcəkdir. 560 litr oksigen alınıbsa bu zaman neçə qram su alınar? 560 bunun üzərinə yazdıq. Suyun üzərinə de x qoyarıq. X qram. Və gördüyümüz kimi 36 qram sudan, yəni ki 22,4 litr oksigen ayrıldığı zaman 36 qram su əmələ gələr. 2 vurulsun ona 18 yəni. Tənasüb qrupu bunu həll etdikdə x bərabərdir. Demək 22,36 vurulsun 560 bölünsün 22,560 bölünsün 22,4. Bunlar ixtisar getdi. Demək 560 nə 522,4 25 dəfə 25-i də 36-ya vurduqda 900 edəcəkdir cavab. Bu da ki burada A variantının 272-də uyğun gələcəkdir. 272-nin cavabı A variantı edir. 274-ə baxaq. 274-də deyir ki, nə deyir? Kalium xloridin suda məhlulunun elektroliz zamanı 11,2 qram kalium hidroksid əmələ gəldi. Ayrılan qazın ümumi həcmini təyin edin. Mən burada yəni ki metr kuba keçməyə də ehtiyac olmayacaq. Çünki kiloqramını kiloqram kimi saxlayacağam. Əsas vahidlərlə yəni ki hesablayacağam. CH3, COH dissosiasiya etdiyi zaman CH3, CO və H müsbət ion əmələ gəlir. Bu zaman -273'te 0,5 mol olacaqdır. Hə, üzr istəyirəm, mən qeyd etmişdim ilk öncə də. Yəni ki 273'te CH3 COH ionlarını istəyir. Burada da yəni ki turşunun dissosiasiya dərəcəsi 2% olduqda 0,5 mol CH3 COH-un məhluldə əmələ gətirdiyi ionların sayı nə qədər onları istəyir? Bu zaman 2% nə görə hesablama aparacaq? 1 mola görə 2 moldur. 0,5 mola görə 1 mol olar. 2 bərabərdir. 2% bərabərdir. Yəni dissosiasiya dərəcəsi bərabərdir. Bütün ümumi ionların sayı 1 olduğunu bilirik. Dissosiasiya edənlərin sayını x qəbul edib 100-ə vurduqda x bərabərdir. Burada 0 tam %2 mol alınır. Bunu da ki 6 tam %2 vurursa 10 üstü 23'e vurduğumuz zaman 6 tam %2 vurursa 1 tam %204 vurursa 1 tam %204 vurursa 10 üstü 22 alacak. Yani 1 tam %204 vurursa 10 üstü 22 alacak. Bu da 273'de A variantına uygun gelecektir. 273. sualda. 274-cü suala baxaq. 274-cü sual, kalium xloridin suda məhlinin elektroliz zamanı 11,2 qram 11,2 kiloqram deyir kalium hidroksid əmələ gəldi. Ayrılan qazların ümumi həcmini təyin edin. Burada demək 272-ci məsələdə, 74-cü məsələdə biraz bunu aşağı verək. Demək burada kalium xloridin suda məhlinin elektrolizi deyirdi. Kalium hidroksit plus hidrogen plus klor 2 qazı ayrılır. Bu zaman
Demək, əmsallaşdıraq kalium OH-ın qabağına burada 2 düşür. Kalium xlorun qabağına da 2 atarıq. Əmsallaşdırma, yəni ki, suyun qabağına da 2 düşəcəkdir burada. Və əmsallaşdırma tamamlandı. Bundan sonra hesablamaya keçə bilərik. Və burada kiloqramla verdiyinə görə elə mən birbaşa 11,2 kiloqram yazıram. 11,2 kiloqramda ümumilikdə qazın həcmini soruşur. X ayrılır. Amma ki 2 vırısın 56 qram kalium OH-da 44,8, yəni ki 2 mol qazın ayrıldığını görürük. Bu da 44,8 litredir. Tənasüb qrup hesabladıqda X bərabərdir. 44,8 vırısı 11,2 bölünsün. 2 vırısın 56 yazırıq burada. Bu da ki ixtisar getdi 0,2 dəfə. Bundan da bu 0,1 dəfə. 4,48 edir. Bu da ki Y variantına 274-də uyğun gələcəkdir 274-cü sualda. Yəni ki, burada kiloqramla verildiyinə görə mən yəni metr kuba çevirmədim artıq bu məsələni. Yəni 4,48 litr elə metr kubla olan cavabdır. 275-ci sualda burada deyir ki, maqnezium xlorid dissosiasiya etdiyi zaman maqnezium maqnezium müsbət 2 və xlor 2 dənə xlor mənfi ionu əmələ gələcəkdir və həmçinin də natrium xlor mənfi natrium xlor dissosiasiya natrium müsbət və xlor mənfi ionları əmələ gələcəkdir burada. Demək 11,7 qram natrium xloriddən x mol xlor əmələ gəlir, amma ki 58,5-dən isə 1 mol əmələ gəldiyini görürük. 1 mol əmələ gəldiyini görürük. Tənasübdə x-in qiyməti 0,2 çıxacaqdır. 0,2 mol xlor ionu və həmçinin maqnezium xlorid ionlarında da 38 qram maqnezium xloriddən x mol y mol yazar. Y mol xlor ionu və 95-dən isə 2 mol xlor ionu əmələ gəlir. Bu da ki y bərabərdir 0,8 mol xlor ionu edəcəkdir tənasübün qiyməti. Yəni ki burada hesabladıqda xlor mənfi ionları. Demək 0,8 xlor mənfi ionu ilə 0,2-ni topladıqda ümumilikdə 1 mol xlor ionu edir. Bu da ki 6,2 vurursa 10 üstü 23-ə uyğun gəlir 275-ci sualda. Bu da ki demək A variantına 275-də uyğun gələcəkdir 6,2. İzlədiyiniz için her birinize teşekkür ederim. İnşallah her bir derslerde yani ki bu derslerde size müvaffakiyetler arzu ederim. Onu da qeyd edeyim ki ben videomun üzerine sesi sonradan yazdım. Ola bilər bəzi yerlerde indi nəsə yani ki problemler olsun. Her birinize teşekkür ederim. Allah'a emanet olun. Müvaffakiyetler.